Salam dostlar, yeni bir Red Dead 2 bölümüne hoş geldiniz. Bu günləri oyunumuzun ikinci bölümüyle karşınızdayım. Ümid edirəm ki, bir iki dənə qəşəng missiyə keçib oyunumuza qəşəng şəkildə davam edəyərik uşaqlar. Bu bizim ikinci kanalımızdır. Bildiyiniz kimi, əgər bu kanala abunə olmayanlar varsa, mütləq aşağıdan elə bu kanala abunə olsunlar. 10.000 abunəyə az qalıb da, belə deyim sizə. Digər kanalımızda artıq 55.000 abunə olur. Yəni qardaş, çalışıram iki dənə kanala video atım, amma biraz çətindir. Nəysə, axın zəfəriyinə deyək, qardaş, missiyaları dar keçdik. Getdik yetimsəni tapdıq bir dənə dağın təpəsindən. Qalmışdı oralarda bir yerde. Bunlar ne ararlar burada? Salam aleyküm kardeş. Burada acılıktan öleceğiz Mr. Morgan. Biraz bundan söhbət edək görək. İyiyiz, iyiyiz. Siz yaxşırıq. Söhbət yaxşı, narahat olmağa dəyməz. Kaç kişi doyacaq bununla? 10 kişi mi? Deyir, bir dənə dovşan kardeş ovlamış. Ondan kim doyacaq bundan sonra? Deyir, belə cici şeyleri mən eşitmək istəmirəm. 50 days and you unfortunately survived hunting and they burasına atlayaq görək. Gedirik uşaqlar. 1-2 dənə ceyran ovlamağa uşaqlar. Davay. Atımızı götürək. 22 dənə oxumuz var. Karışık tuzlu sakarat nədirsə, baharat da yəqin ki. Gözü görüm FPS normaldır. Prosesor normaldır. FPS normaldır. Hamsun. I'm okay. Apart from this hand. Stupid mistake. Still bad. Her dakika əsləmə gəlir hemen uşaqlar, özür sayın. Bir dənə qabaqda ceyrandan bir dənə şaqqaliyyat qoyaq yerə. Oyunun mahnısı, oyunun nə bilim gözəlliyi bir başqadır. Deməli uşaqlar, oyunun səsini biraz aldım. Çox səs çıxır, öz səsin böyük ehtimal ki arxa plana düşür ona görə. Daha yüksək bir yer bularım deyir. Gedək orada. Üzü aşağı baxaq görək qarda zatda nə var. Doğuşandan moğuşandan deyir. Acından öldükdən qaqa enerjimiz azdı. Görməkər anla biz aşağıda digər kanalımıza da video atacağım. İndi bilmirəm ya Bimenci Drive bağmanı hekayəsini atarım ya da ki bir dənə Car Simulator 2 videosu çəkə bilərəm bilmirəm. Görək də indi mənim o qaqaş o anki abu havama baxır. Gəldik hara çıxdıq ki biz dağın təpəliyində. Dağın təpəliyi ha buralarda biz nə gəzirik vabşi. Aha. Çayın qırağında nəsə var. Doğuşandan moğuşandan acından ölən vaxtımızdı onsuzda. Bu tarafa bakalım. Baxaq da qaqaş, bizim üçün yalnızca baxıla biləcək yer çox, baxıla bilməyəcək yerlər daha çox. Bir külək deyir yatışıb. Neysə deyir sakit dur, çox danışırsan brat. Düş görüm aşağıya. Buradan nəsə götürəcəm ha. Ver görüm bu oxu mənə. Geyik avla. Harada ki geyik? Hansı tərəfdədir? Nətər otururduq aşağı ha? Kontrolla oturaq aşağıya. Qaqa haradadır qaqa? Ceyran haradadır? Görüyorum galiba ya da görmüyorum. Görmürəm axı həqiqətən. Aha. Yoxsa yox. Yox ola işin yoxdur axı buralarda. Qaqaş, sən ceyranın hansı tərəfdədir, mən onu dinəm. Biraz yəqin qabağa geçsək, görərik deyə ümid edirəm. Ceyranlar aradadır bura. O belə gedək, bəlkə belə daha rahat görə bildik. Gəl sən arxamıza, gəl. Gəl, canavar, gəl. Amma ki mən, qaqaş, ceyranı hələ də görə bilmirəm. Ceyrandır, maraldır. Cüyürdü, nədir o? Məncə buralarda ancaq maral olar bu havalarda, yəni qarırın içərisində. Valla el aşağı yaşayır. Bir sənə deyirəm, biraz sakit dur da. Ara qaçırsan qabağa. Aa, burada ayaq izləri var. Ayaq izlərini izləsək məncə, onu rahat şəkildə tapa bilərik uşaqlar. Aha, gördüm. Görürsünüz qabağda. Gördüm. Bu vurmaq çətin olacaq. Try to hit him in the neck or head. Quick and clean. Net bir itiş. You can pull back quite hard. You'll feel when it's too much. Good shot. Now let's try for another. Bir dənəsini vurduq. Bu izlə getsək birini tapacağıq məncə. İki dənəsi bəsdir, hansısa o buydana. Adam qalmır ki orada 4-5 nəfər yatırıq da. Biraz da qabağa get. Biraz da qabağa get. Buralarda məncə bir dənə də olacaq. Biri budursa, o bursa hardadır? Ha, qabaqda ayaq izi var.
Bəs o birisi hardadır? Suya girməliyəm görəsən. Buradan gedib uşaqlar. Ayaq izlərini görürsünüz. Ola 2 dənə var. Ola. This might be our only chance for a good meal. Hara qaçdı o birisi? Ola ola ola, mənə nəsə olur. B-yə bas görüm. Bunu iç görək. Bu nə verir? Sağlıq, sağlıq. İçki geçsin bunu. Yulaf ezməsin ye, yulaf ezməsin ye. Gel görün bura. Öldür. Bağışla da valla. Acından ölen vaxtımızdı. Oy deli. Aldı çiğnini yala. Bir tane fit salaq atımız gelsin. F1 tuşuna basılı tut. Ne gelir bura? Ak kuyruklu maral. Ülkə genelinde çeşitli yaşam alanlarında bulunabilir. Ancak New Hanover, Hemoyne ve West Elizabeth neyse ormanlarında daha çok bulunur. Boş boş şeylerdi. Ala F1'e basmalıydım. Ben neye basmalıydım bir tane geriye vermek için? Gel görüm. Haradasan Yetka? Bu yaxdan fit sallam ki gələsən. Hadi gəlir. At o bir tərəfdə da kişi. Gel görüm bura. Suyun içine girək. Atımıza yaxınlaşaq. Valla ölürəm mən, ölürəm. Bunu at bunun belinə. Bunu yiyeceksin. Bir tane de yiyeceksin. Enerjimiz biraz azdır uşaqlar həqiqətən. Davay davay, get görək, get görək. Cəmaat bizdən yemək gözləyir, əppək gözləyir. Qabaqdan mən gedirəm. İyi işte Arthur. Bu kadar et bize birkaç gün yetecektir. Onları sen buldun. Yaya kullanabileceğini bilmiyorum. Hayvanlar geri ateş etmediğinden avlanması kolay. Yeterince ateş eden hayvan yok. Neyse. Boş boş danışmayın. Vırdız ceyranı maralı. Bəs də ta. Gelin yemeği bizi yiyin. Boş boş danışmaya ihtiyac yok. Keç buranı da keç. Ola bunlar ne kadar danışırlar ola. Dır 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 dır. Kaş bu da, kaş bu da. Qaqaş Last of Us kimi Türkçe dublaj olsaydı. Daha maraqlı olardı. Dostlar sure Rockstar qaqaş. Nəinki Türkçe dublaj. Türkçe alt yazı, Türkçe nə bilim. Tekst belə getirmir ki cəmaat onu başa düşə bilsin. Ancaq İngilizce. Buradan kurtulduqdan sonra ayaklarımız düzə bastığında sevineceğiz. Belki bir yerde ailesi vardır. Dürüst gəlin muhabbetine. Onların icabına baktık. Sanırım son 6 aydır onlarla pek karşılaşmadık. Oyunun xəritəsi bildiğim kadar çok büyük uşaqlar. Ona göre qaqaş her yere ayakla gidiyor. Yere yere. Qabaqda ayı var ha. Ayı görürüm ben qabaqda uşaqlar. Dikkat et. Karşıda ayı var. Başka bir yol bulabilir miyiz bir bakalım. Qaqaş kış yuxusundan çıxan bir tane ayı var burada. Bahardan gidek. Get de get. Başka yolla git. Ha, ayı getdi o tarafa. Ha. Ayı gedir yavaş yavaş. Biz Winchester'ımızı götürək yanımıza. Nə olar, nə olmaz uşaqlar. Ehtiyat igidin yaraşığıdır deyib Winchester'ımızı əlimizə saxlayırıq. Üstümüzə cümsə şaqqıladarıq geçsin. Deyir G tuşuna basanda aydan maydan gələndə at deyir istər istəməz ki Allah qorxur. C'ye bastan yavaş yavaş sığallayır, sakitleştirir. Blackwater rezilliği. Qarar görəsən nə vaxt əriyəcək? Ahara geçsin, ay, bu tərəfə. Düz yolu getdi.
I did that for a long time. I'm done with it. Always wondering if someone's gonna kill you in your sleep. Arthur. Sure, I could fall in with another gang, but Dutch. You know, Dutch is different. Dutch farklıdır deyir. Dutch hansı hiç bilmirəm baxımda Dutch kesinlikle fark. Deyəsən bunların qarşı çetesinin başıdır. At bağlılığı yüksəldi seviyyə 2. Kontrol tuşuna basalar. Ooo. Şeysən. Sən nədən çekib gitmədin? Bən mi? 20 yıl falan civarlarda bir şey. Oy da 20 ildir bu uşaqlarla bir yerdir deyir. 20 yıl. Taught me to read. Bana okumayı öğretti. Taught me a few other things, him and Hosea. Ola, sen o. Beləcə də. Qaqaş, atla gedmək bizdikdir. Ola, biz nə qədər yol gəlmişdik ki, 10 saatdir qayıdı qutara bilmiyək ki. Bəs, valla, deyəsən qabaqdadırlar, ha. Evlər görürəm, şahla qabaqdadır. Yoxsa yox, evdir o. Deyəsən ev, nə bilim, ola. Qayıt da tabi, bir saatdir biz yol gedirik yalnızca. Qayıt, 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 qayıt görək. Aha, gəldi, çatdıq. Gəlmiş üyün sizə belə bir istifasını yemək gətirməyə, acından ölənlər gəlsin. Hamısı giriblər evlərin içində, başlarını qoyub yatırlar. Atı bura bağlayaq. Atı mən bağlamam şey var, təbii var. Atı özü bağlanır da. Mən atı bağlamadım misal üçün ora. Yoxsa özü bağlanır. Ha, bu bağlayıb atı. Gözlə görüm, ala. At qaçıb eləməsi yaxşıdır. Vay vay vay. Hara qoyaq bunu? Niyə buraxaq bura kişi? Bu ne sürpriz? Mutfakta ayaklık edən kamp farisini bulur. İnsan eski dostunu böyle mi karşılar? Sanki günlərcə konuşmamız gibi hissediyoruz. Seni görmək için elimden geleni yapıyorum. Sən pişirin bir dana subdan zatdan gəlib yiyəcəyik. Bunu mən neyiniyim? E tuşuna basaraq dərisini yüz. Ola bu ağır ola. Çok da kötü değil Bay Morgan. Evet, senin hesap olduğunu söylemişlerdi. Kasap ala. Bir istesen bunun dərisini apar istediğin yere sat geçek pul kazan. O dedi ki, mənim bir dərdim var. O da ki, bu dağlıq əraziden sağ salamat çıxmaqdır. Herkes hayatta kalmak için elinden geleni yapmalı. İyi bir yahni yap. Çocuklar içsinler, onun geçek isinsinler. Usta geyik derisi yüzüldü. Mənim atımdır bu. Haritaya baxaq görək. Yox, B burada. Ola bunun xəritəsində buradadır. Gözlə, at qalsın burada. Bu nədir ki? Hə, 50%. Eskə vuranda opşi çıxacaq da bu. Bütün xəritənin gəlici sonra çıxır. Görev tamamlandı, yaratılış sonrası. Ayrıntılar için F1 tuşuna bas. Az üçün, az üçün. Shut up, Micah. I ain't never seen so many long faces. I guess folks miss them. I fell. But when I fall, I don't want no fuss. When you fall, there'll be a party. Sen deyil bir şey olmadı, parti vereceğiz, sevineceğiz. Davay, hara gidirik? Dutch'ı takip et. Özet yüncəllənən dikəmən. Aynen, Güneybatı'da ana izleri takip eden demiştim. Bir gölün yakınına bağlamışlar. Deyil, onlar bizi tapmadan, biz onları tapaq ki problem yaşanmayaq uşaqlar. Neçə nəfər gedir ya ki? Bildiğim qırğın müsibətə gedir ya, bizlikdir. Gəlin, gəlin, gəlin. Burada nə? At izləri. Epey varlar. Ha, kimsə at çapıb buradan. Biz də onları izləyəcəyik birazdan. Qoy belinə, qoy belinə. Deyir, arxamı qollayacağım. Nə qarsın elə. Ha, göl dolu bak kişi buralarda. Göl donu be ya. Bir şey. Nə var, nə yox buralarda. Onun kardeşini öldürdün də aç. Evet, öldürdüm. Ve umarım ki, yakında onlarla buluşacaklar. Haa, deyir ki, yani bunları da öldürəcəm. Göndərəcəm öz kardeşlerin yanına. Problem deyil bizim için. Aha, burada bir tane tüslü var uşaqlar. Millet gəlir. Allah, ne qoyda yıqala biz? Neksi nəfəri? Durun burada. All right, gentlemen. This is it. Are we goddamn ready? Hazır mıyız ulan? Good. Güzel. Mr. Morgan and I, we're gonna head up here a little, see if we can't get a sense of. Bakalım kampın düzenini görebilecek miyiz? Mr. Williamson, Mr. Bell, you two take up a hidden position just outside the camp. Mr. Summers, Mr. Escuela. Hamısı da misterdi yala. Ola gedin işimizle məşgul olan kişi. Bələ gəl. Sürümün kənarına git.
Mən niyə silah götürəmirəm? Silahım yoxdur axı qaraş üstündə. Atın üstündən silah götürməli idim hemen. Görürsünüz orada göstərir. Aha, binoklu çıxartdı. Bir, işte oradalar. İki, o millet var ha kişi. Burada ne var ki? Qatar yolu stansiyası var. Evet bu. Klanlar diye bunlar uşaqlar. Fərqli-fərqli klanlar. Hər öz için şərait qurub yaşamaq istəyir. Bir davay gel görün bura. Qaçdı ora. Kimlə konuşuyor? Keyfi pek yerində deyil gibi. Evet deyil. Ola şapalaqlayır onu sana. Ona da kaçır. Elə görünüyor. Yakalayalım hadi. Hayır. Colin bekleyebilir. Buradan gitmesi iyi olur. Hadi oraya inelim. İnek de inek görək nə var nə yox. Ama vidnə formasına bak. Atından tüfeği almayı unutma. Deyirəm də mən silah almalıyam axı. Bir silahı oradan götürmək yaddan çıxartma. Mənim atmanı aldım. Hadi gidelim. Yani yulaf əzməsi yiyək. Yulaf əzməsi yox, yulaf kurabiyesi. Gəlin də gəlin. Ola ola sürüşdüm o kişi. Ola ben o tərəfə gedməliyəm. Gəlib çıxmışam bunların yanına. Çox pis yerdi. Ha, deyə buradadır bu da. Sürüşdüm oradan aşağı sən oradan yıxılacaq idi mındar kimi. Arthur, bana olan inancını hepten yitirdin mi? Şimdilik ihtiyacımız erzak ve ekipman. Ve buradan bir çıkış yolu. Her şey kolumda dahil bekleyebilir. Tamam. Orada zaten hakkından gelmemiz gereken bir yeteri kadar insan var. Hadi ama. Ne var ah neyin yayı kakaş. Yol göster şakkalya. Bu kadar sade. Keç qabağa da beynimi xarab elədini. Arxadan gəlir. Əməlli başladı qaqa şərait qurublar özləri üçün burada. Biz də gedirik o şəraiti pozmağa da belə deyim. Bu qısma diqqət et. Sürüşüb bir mundar olarsan. Qəşək yollar deyə öz aramızda. Ooo səs küyə bax hələ. Bu dağlıqda bizim nə işimiz var şimdi bu dağlıqdan çıxış yolunu axtarırıq. Gel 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 gel. Sürüş aşağıya. Belki de olayı ben devralsam daha iyi olur. Herifler seni öldürmeye can atacaklar. Henüz beni ele geçirmediler. Doğru ama son zamanlarda şöyle bir şansımıza bakınca sessiz ol. Hele bir inelim şuradan. Bir ala ağaçların aşağısına doğru saklan. Winchester'ımızı götürək. Ve tüfeğimizi götürək. 7.93. Oy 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 oy. Emelini başta düzeldirdiler ha buraları. Hayır görüm aşağıya. Yavaş yavaş gedirik uşaqlar bir dəqiqə. Qarlıq ərazidə. Hadi hadi beni takip et. Seni lanet olası küçük şey. Kas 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 kas. Ola bu yatı bak kişi. Olsa bizimkilərdir bu. Ola bizimkilərdir ola. Nə yapıyoruz Dutch? İstərsən ben devralabilirim. Kararını sən ver. Liderlik mi etmək istiyorsun? Et. Dərhal hərəkətə geçməliyiz. Hamleyi yapıyorsun. Pekala benimle kalın. İyi şanslar. Al, bunu ver mənə sən can. Tapançayla oynamaq daha rahat. Bir. Ola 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 öldürəcək vurub mənə. Bu bir. Bu iki. Uşaqlar öldürün öldürün hamısını. Kimsiz ola siz. Ağıllı olun.
kişi. Sonra kim var burada? Valla papağından vurdum sana. Öldü arkadaş, sen kimsen? Bizimki de bu. Harada değil bu la. Neyse ne fark aldı. Mən mədəvi dağıdaram. Ağıllı olacaqsan burada. Sanırım hepsi bu kadar. Yağmala görə nə çıxır bundan. 53 dollar pul çıxdı. Axtar, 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 axtar. Evin içində nəsə var? Yenə gəldilər ablar. Haradadılar? Neyse nə fərq qaldı? Gidip onların deyip ölüsüne nehlet koyacağım. Cover al, cover al. Sen öl. Sen de öl. Ne var ne yok, bir tane oralara bakaq. Onları öldürmek bir vur birdir. Bizimkidir bu. Ara kaçsan. Öyle kişi. Dayanıp yanımda mənə baxır. Getdi, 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 getdi. Aa, meyda var burada. Ne var görəsən onun üstündə. Bax görək ne var burada. Coraşan kimi düşmüş üstlerine uşağa. Altı patlar. Güllə zat yırdıq, heç olmasın. Güllə lazım olur bizə. Ooo, at var burada şey ağır renkli. Ne varsınız? Aferin, şimdi burayı didik didik arayalım. Arayaq görək də nə var nə yox. Dayanıklıq. Nədir, iç keçsin bu. Soldakı bina. Soldakı bina haradır, buradır. Sarı yeri axtarırım yoksa. Bu binanı axtarmalıyam mı? Burada çamadan var burada. Araştır gör nə var bunun içində. Yeməkdir, içməkdir. Al, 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 al. Bunu da al. Başka. O, yekə bir dənə çamadan var burada. O, bəh, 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 dinamit zat. Bunları konkret partladacaq uşaqlar. Çok güzel kokuyor. Hadi gidelim. Her şey aldık mı? Aldık galiba patron. Bunu onların birinin üzerinden buldum. Ne de bu xəritədir? Deyir soyacaqları bir dənə qatar haqqında məlumat. Xəritədir bir sözlə. Hadi gidelim buradan. Sizinle gurur diyorum çocuklar. Hepinizle. Tek kaybımız bile yok. Ölməliydi işi boyu düşmüyor. Daçı kampa kadar takip et. Ediyyət də. Şimdi buradan oraya təzədən at sürmək var. Ola. Gəldiyin qədər də qayıdırsan. Biliyorum ki bizimle at sürə biləcəklər. Davay, davay. Qoy belinə, qoy belinə. Boş-boş danışma. Hələ şu treni soyalım. Ondan sonra deyir plapul deməyəcək. Aha, gəldik bura. Burada göl donub uşaqlar. Buz bağlayıb bildiyin. Gör necə soyuqsa burada. Atlar konkret qaçışırlar ha. Dıq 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 dıq. Gözə görək. Hey, şu herifi gördünüzmü? Kampda kolum ilə birlikdə deyil. Kimdir ola?
Ne görüm ha bura? Sen ara kaçırsan. Kəmər nə? Kəmərimiz var burada. Ya bura görüm ha. Gel görüm ha bura qaqaş. Alıyor yaxındır. Biraz yaxın məsafəyə qalmalı. Kimsə alasan. Kimsə alasan qaçırsan ha kişi. Davay arxamıza gəl. Sürünə sürünə aparır uşaqlar bu. Benimle geliyorsun. Ola ne var ola bu. Bırak beni gideyim hadi be dostum. Kimsə ala. At bunun çiğini var. At atın üstüne. Oradan da aparaq. Yetimi biraz da arada sürdük. Adın ne evlat? Bilmiyorum. Adını bilmiyor musun? Kieran. Kieran ne? Duffy, Kieran, Duffy. Ne yalan söyleyeyim. Bu senin için iyi bir gün olmayacak. Kieran, Duffy. Beni nereye götürüyorsun? Hiç hoşuna gitmeyecek bir yere. Neden? Ne olacak bana? Hiç hoşuna gitmeyecek şeyler. Yani sana önerim. Çığlık atmak için nefesini sakla. Hayır, lütfen. Yapamazsınız bunu bana. Sen başka hala çok şey getirecek. Biz burası ki Mitchell'in canavar olarak bu işlerden karşı meşguluk. Neyse bu yetim sen para. Pek tanımıyorum. Niye tanımıyorsun beni? Neyse kaçak uşaqlar evimize. Jek 40 dakikadan çoktu video. Videonu yavaş yavaş dayandırmak lazımdı. Yoksa benim tüm çetinliği olacak. Bir tane buradan ne yiyek? Sağlık çekirdeği fır geçsin bunu. İçek biraz canımız adımız çoxalsın. Atın enerjisi lazımdır. Ata ben yemeği necə verə bilərəm? Bunu ata necə yedizdirə bilərəm? Ha ata da verir. Onsuz da bu yulaftan biraz yer. Atın da biraz şeyin çoxaldı. Yox yox ata təsir eləmir axı. I'm sorry, I'm sorry. Gəldi çatdıq. Tek bir kəlimə daha etməyəcəksin, anladın mı? Çatdıq uşaqlar, çatdıq. Bunlar atların bağlılar. Görüm çiğnimə. Lütfen bana zarar vermeyin, lütfen. Atar apar olamam. Deyi tutabildin onu tuttum. Güvenli bir yere bağlayın. İlk önce onu asıp bırakacağız. Hep söylediğim bir söz vardı dostum. Vurulması gerekenleri vururuz. Kurtarılması gerekenleri kurtarırız. Ve doyulması gerekenleri doyururuz. Hadi tullan buradan. Bakalım sana ne yapmak gerekecek. Neyse. Halal olsun kakaş. Bu misyanı da çeşdik məncə. Birkaç gün sonra. Oo, bir iki gün keçib üstündən. Əməlli başlı qırğındı. Oo, gün çıxır uşaqlar, gün çıxır. Son birkaç hafta kötüydü ama bildiyimiz daç işte. Planları soygun ve hayalleri dolu. Demek dostlar bir bölümün daha sonuna geldi. Kanala yeni gələn aşağıdan kanala abone olup bildirim açmayıbdan çıxartmasına dostlar. Növbəti oyun videonu görüşmək ümidiyle. Sağ olun, salamat kalın.